həm iqtisadi baxımdan sərfəlidir, həm çevik iş görür, həm də iri texnikanın girə bilmədiyi yerdə rahat hərəkət edir. Söhbət qoşqulu motosikletdən gedir. Zaqatala rayonunun ən böyük kəndlərindən olan Danaçı kəndində hər evdə qoşqulu motosiklet var. Hətta bəzi həyətlərdə onlardan ikisini görmək mümkündür. Danaçı sakinləri niyə görə bu nəqliyyat vasitəsinə üstünlük verir, sujetdən biləcəyik. Əsas məşğuliyyəti bağçılıq, əkinçilik və maldarlıq olan Zaqatala rayonu Danaçı kəndində 10 minə yaxın əhali yaşayır. Rayon mərkəzindən 25 kilometr aralıda yerləşən bu ucqar kənddə 2000-dən çox təsərrüfat var. Sakinlərin təsərrüfat işlərində ən çox istifadə etdikləri nəqliyyat vasitəsi isə Rusiya istehsalı olan İj markalı qoşqulu motosikletdir. Danaçı kənd sakinləri ötən əsrin 80-ci illərindən başlayaraq təsərrüfat işlərini səmərəli görmək üçün at arabalarını qoşqulu motosikletlərlə əvəz etməyə başlayıblar. Sovet dövründən bu günə kimi bizim kəndimizdə motosiklet olmayan vaxt olmayıb. Kənd əhalisi motosikletdən kənd təsərrüfatı məhsulunun istehsalı üçün istifadə edirlər. Əgər motosiklet olmasa, onların kənd təsərrüfatında gördükləri işin heç yarısını da görmək mümkün deyil. Motosiklet həm tez əmələ gəlir işi görməyə, işə gidib qayıtmağa, həm də olduqca ucuz başa gəlir. At, araba görməyən işi görürəm motosikletlə. Bütün tərəvəz, mərəvəz, ot, odun, bütün şey... Ağıldan peyin çıxartmaq, hər şey mən motosikletinə. Motosiklet olmasa mən heçəm. Bir litrə benzinlə mən onu axşama kimi sürürüm, iş görürüm. Kənddə sakinlər öz bağ və əkin sahələri ilə yanaşı, kənd daxili, bəzən də digər yaxın ərazilərə elə motosikletlə gedirlər. Daha az yanacaq sərf edən motosikleti, digər nəqliyyat vasitələrinin çətinlik çəkdiyi daşlı, kəsəkli, dar yollarda da sürmək mümkündür. Əvvəllər at arabaları elə var idi. İndi şükür Allaha, hər kəs... Motosiklet sürür, yanacağı az yandırır. Yəni, döngələrdə, necə deyim, dar küçələrdə, bəli, o yerlərdə rahat getmək olur. Gördüyünüz kimi, hər işdə istifadə edirik. Hazırda kənddə 2000-dən çox motosiklet var. Bir motosikletin qiyməti isə təqribən 1500-2000 manatdır. Hacı Ömər İsayev, İlkin Mirzəyev, İsmail Əmirli, ATV Xəbər, Zaqatala.